Alo. Dinçliyim mi? Nəmən dinçliyim mi? Kişə saat 2:30 telefon qılıyapsız. Bəri bir xulamayam sana. Hə, ləkən oxulayışı mümkün idi. Mümkün idi. Nəkə qonqura qıldız? Səndə bir gənə savol. Məndə bu səqə qəncə cavabsız qoğun savollar var. Biləsəm? Bilişini xoxlamayım mən. Qaysar. Xəməsi gəməni ayıbləmi. İndi keç, xəməs təkən. Ləkən sən xozır oğazı meştişini xoxlagəndi. O'zing xohlamaganingda yo notanish raqamdan qo'ng'iroq bo'lsa ko'tarmasdingmi? Hammasi o'zgargan. Sen o'zgarmaysan. Saqishni qo'y. Qaynamadim-ku. Qo'y dedim. Qo'ydim. Men unutish uchun qilgan hamma harakatlaring bekor ketdi. Shunaqami? Siz menga azob berish uchun telefon qildingizmi? Savolga savol bilan javob berishing. Savolga javob bergin. Ha. Hozir nimani xohlayapsan? Likey.